أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاه والسلام على رسولنا محمد وعلى اله وصحبه اجمعين اما بعد تلاميذ علم و أكاديميا اكاديميه السعجلي نوبتي و sonuncu hadis dersinde İnşallah 20-ci dərsimizi, yəni son dərsimizi sizinlə keçirik. Bu gün e, Qurban bayramının ərafəsində olmağımız səbəbiylə, həm də qurbana yaxınlaşmağımız səbəbiylə, e, inşallah Hz. Peyğəmbərin qurban ibadəti ilə əlaqəli rəvayətlərindən bir neçəsini sizin nəzərinizə çatdırmaq istəyirəm e, və bununla da inşallah biz dərsimizi yekunlaşdırmış olacağıq. Deməli, dəyərli dostlar, Qurban e, hicrətin 2-ci ilindən etibarən kəsilməyə başlanan Hz. Peyğəmbər sallallahu əleyhi və səlləm tərəfindən tətbiq edilməyə başlanan bir ibadətdir. Məlum olduğu kimi, İslam dinində, İslam mədəniyyətində 2 əsas bayramdan söz edilir. Yəni 2 əsas dini bayramımız var. Bunlardan biri Ramazan bayramıdır, bir digəri də Qurban bayramıdır. Qurban bayramı eee Hz. İbrahim babamızın sünnetisidir. Bize eee mirasıdır. Eee ondan itibaren Hz. İbrahim peygamberden itibaren artık eee müəyyən heyvanların kəsilərək Allah'a qurban edilməsi ibadətinə başlanmışdır. Ancaq e, Hz. Adem babamızın dövründən itibaren Habil və Qabilin e, Allah'a müəyyən sədaqələr verməsi ilə e itibaran başlayan bir ibadet olduğu da ifade edilir İslam dininde. Eee Kurban Bayramı ümmiyetle İslam dininde dini bayramlar bayram namazı ile beraber başlanır. Yani bayram namazı kılınır ve ondan itibaren artık eee bayram başlamış sayılır. Eee ve Qurban bayramı ilə əlaqəli olaraq e, sizə bir neçə xüsusi çatdırmaq istəyirəm. Əl-əxsus e, bəzən bəzi bölgələrdə, bəzi işgücarların e, tələsstirməsi ilə və sahiblərinin e, bi xəbər olması ilə zaman-zaman e, bayram namazı qılınmadan da müəyyən heyvanların kesildiyi, qurban edildiyinə e, biz şahid oluruq. Ancaq bu doğru deyil, çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin dövründə də ilk eee Qurban bayramı namazı qılınarkən, eee namazgəhə getmə əsnasında bəzi insanların tələsərək heyvanlarını kəsdiyinə şahid olur və artıq xütbə oxunduqdan sonra bayramlaşma əsnasında peyğəmbərimiz sallallay və salləm kim əgər bayramdan əvvəl, bayram namazından əvvəl heyvan kəsibsə O qurban sayılmur. O sadəcə et və ya sədaqə sayılır deyərək, əgər imkanı olan varsa, qurban kəsibsə təzədən kəsilməsini tövsiyə edir. Bu baxımdan dəyərli izləyicilər, qətiyyətlə bayram günündə bayram namazının qılınması gözlənilməlidir. Ola bilər ki, müəyyən bölgələrdə namaz qılınmaz və ya hal-hazırda yaşadığımız dövrdə bəlkə də namaz qılınıb-qılınmaması məlum deyil ə qılınmasa belə o vaxtdan keçirilməsi və ya o bölgədə namazın qılınmış olması nəzərə alınmalıdır. Qurban Allah'a yaxınlaşmaqdır, dəyərli dostlar. Allah'a yaxınlaşmağın bir timsalıdır. Allah üçün fədakarlığın bir timsalıdır. Peygəmbər sallallahi və səlləm-in sünnəsidir. Paylaşma mədəniyyətidir. Bir növ Peygamberimiz sallallahu aleyhi ve sellem qonşusu ac kən tox yatan bizdən deildir. Hədisinin bir təzahürüdür. Bu mənada qurban günündə kəsilən ətdən mütləq və mütləq İslam mədəniyyətində və bizə Hzrət Peyğəmbərin tövsiyələrində görülür ki, mütləq və mütləq kəsilən ətlərdən imkansızlara, yoxsullara qonşulara payların payların verilməsi, ayrılması lazımdır. Hz. Peygəmbər sallallahu əleyhi və səlləm ümmiyyətlə qurban paylarının 3-ə bölünməsini tövsiyə edir. Bir payın evdə saxlanması, bir payın kasiblərə, yoxsullara verilməsi, bir payın da gələn qohumlara e, ikram edilməsi üçün 3-ə bölünməsini tövsiyə edir. Ancaq e, imkanı olan və ya arzu edən qurbanın tamamını da infaq edə bilər, tamamını da yoxsurlara paylaya bilər, paylaşıra bilər. Bu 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 mənada da sərbəstlik vardır. Bəzən zaman-zaman qarşımıza qurban payının, qurban ətlərinin 3 gündən əlavə saxlanmaması lazımdır deyə müəyyən suallar çıxır qarşımıza. Hz. Peygamber sallallahu aleyhi ve sellem ilk dövrlərdə qıtlığın olduğu dövrlərdə, məlum hicrətin 2-ci əsridə icrəti 2-ci ilindən etibarən kəsilməyə başlanır və orada imkansızlar çox olduğu üçün Peygəmbərimiz 3 üç gün ərzində qurban ətlərinin istifadə edilməsini tövsiyə etmişdir. Ancaq sonrakı dövrlərdə və Peygəmbərimizin özünün də buyurmasıyla mən sizə 3 gündən artıq qurban ətlərini saxlamağı qadağan etmişdim. Artıq bolluq var, imkan genişləyib və istəyən istədiyi qədər qurban ətindən saxlaya bilər deyə tövsiyə etmişdir. Özü də ətin kəsdiyi ətinin bir qismini düzləyərək, duzladaraq bir müddət sonra istifadə etdiyi bildirilir. Peygamberimiz sallallahu aleyhi ve sellem bir rivayette buyurur ki, Adem oğlu Qurban günü Allah dərgahında qurban kəsməkdən daha gözəl bir əmel işləyə bilməz. Qurban qiyamət günü tükləri ilə, dırnaqları ilə, boynuzları ilə gələr. Qurban hələ qanı yerə dəymədən Allah tərəfindən qəbul edilir. Bu səbəblə qurban kəsmək barəsində ürəyiniz rahat olsun. Burada bizə bildirilən, bu rivayətdə bildirilən, yəni qurbanın tükləri ilə, dırnaqları ilə gəlməsi E peyğəmbərimizin başqa bir həvayətini də bunun yanına qoyduğumuz zaman sahabəyə kesilən hər bir qurbanın tükü qədər onun sahibinə savab yazıldığını bildirir peyğəmbərimiz sallallahu aleyhi və sallam. Qurbanın qanı yerə dəymədən qəbul olması təbii ki Allah'a yaxınlaşmaq niyyəti əsas olduğuna görə, niyyət səmimiyyət əsas olduğuna görə əgər sağlam bir ə e, niyyətlə, məqsədlə, Allah'a yaxınlaşmaq məqsədilə kəsilən bir qurban e, inşallah Allah tərəfindən dərhal qəbul olunur. E, təbii ki, qurbanın Allahın qurbana ehtiyacı yox, ətinə ehtiyacı yox, qanına ehtiyacı yoxdur. E, çünki biz özümüz kəsirik, əslində özümüzdə istifadə edirik. Amma niyyətinizə görə Allah ona dəyər verir. Bir yerdə rəvayətdə buyurulduğu kimi sizin də ətiniz, e, nə qanınız e, nə əti, nə qanı buranı kesər ikən. Eee, məlum olduğu kimi buyuru belə buyurulmuşdur. E, sizin kəstiklərinizin nə əti, nə qanı Allah'a çatar. Allah'a sizin səmiyyətiniz, sizin təqvanız çatar. Ona görə səmiyyət bu işdə əhəmilidir. Göstəriş üçün qurban kəsilməz, dəyərlı dostlar. Mənim bu qədər gücüm var, bu qədər qurban kəsərəm deyilməz. E, və təbii ki İslam dinində Hz. Peyğəmbər imkanı olanların qurban kəsilməsinə sövq edib e, tövsiyə edib. Ancaq mən qurban kəsim deyə kredit alınaraq, faiz alınaraq e, də qurban kəsilməz. Bu qətiyyətlə qadağan edilmişdir. Bəs hansı heyvanlardan biz qurban kəsə bilərik? Əvvəla toyuq cinsindən heyvanlardan qətiyyətlə qurban olmaz, nəzir qurbanı da olmaz. Bunu başta ifadə etdim. Bunun xaricində qoyun, keçi cinsindən qurban kəsilə bilər, mal cinsindən, yəni inək, camış cinsindən və dəvə cinsindən qurban kəsilməlidir. Qoyundan 1 ilin dolması lazımdır. Əgər eee balası 6 aylıktır ve anasından seçilmirsə onun üçün yenə icazə vardır. Eee mal cinsindən olanlarda, yəni öküz olsun, inək olsun, camış olsun 2 ili doldurmaq şərti vardır. Eee burada boyundan fərqli olaraq 2 yaşı doldurmayıb amma çox böyükdürsə yenə də kəsilməz. Mütləq və mütləq 2 yaşını doldurmalıdır tavan övündən olan yani dəvədən də 5 iri doldurma şərti vardır. Bunlardan Allah üçün qurban kəsilər. Qoyun, keçi cinsindən olanlar 1 pay sayılır. Yəni 1 nəfər üçün kəsilər. Ancaq digər evet. böyük başlar üçün 7 nəfərin yani 7 pay sayıldığı üçün 7 nəfər ortaq olaraq bir heyvanı kəsə bilərlər. Burada da bir incəlik var, dəyərlilər izləyicilər mütləq və mütləq qurban kəsən o 7 nəfərin 7-sinin də qurban niyyəti olmalıdır. Əgər deyək ki, bir heyvana 6 nəfər qurban kəsmək, 1 nəfər də ət almaq niyyəti ilə, mən qurban kəsmirəm, sadəcə ət istəyirəm niyyəti ilə əgər qurbanı ortaq olarsa, o qurban, qurban batil sayılır. Qurban olaraq qəbul olunmur. Ona görə mütləq və mütləq pay ortaqlarının 7-sinin də qurban kəsmə niyyəti məqsədi olmalıdır. Bundan başqa qurban kesən üçün pul qarşılığı ət, dəri, baş, ayaq verilməz. Mütləq və mütləq onun pul ilə qarşılıq verilməlidir. Yəni burada əsas fəlsəfə, əsas məqsəd qurbanın hər hansı bir şeyinin pul qarşılığında satılmamasıdır. Ona görə məsələn dərilər satılmaz, yoxsullara, imkansızlara və ya xeyriyyə cəmiyyətlərinə bağış edilə bilər. Onlar ondan əsas tərəf pullarla istifadə edə bilərlər, amma sahibləri kəsənlər heç bir şəkildə qurbanın hər hansı bir yerindən pul qarşılığında istifadə edə bilməz. Eee, bizim bölgələrdə bəzən yayğındır. Məsələn, din xadimi gəlir, təkbirlərini oxuyur və qurbanı kəsir. Ona qarşılıq olaraq müəyyən bir ət payı verilir. Bu düzgün deyil. Ət payı olaraq verə bilərsiniz. Yəni bir pay olaraq ee onu verə bilərsiniz amma kəsmənin qarşılığı olaraq o mümkün deyil və kəsən adam da mənə bu qədər ət versəniz mən qurbanınızı kəsərəm demə ee belə deyək səlahiyyəti və elə bir imkanı yoxdur. Yəni dini nöqteyi nəzərdən bunu ifadə edirəm. Eee demək ki qurban kəsilərkən diqqət edəcəyimiz digər xüsusda mütləq və mütləq heyvana əziət verilmədən kəsilməlidir. gözləri bağlanmalıdır. bıçaqlar itilənməlidir. qurbanı birinə kəsdirə bilədiyimiz kimi, sahibi özü də onu kəsə bilər, orada iştirak edə bilər, vəkalət verə bilər. yəni kəsməyi üçün də vəkalət verə bilər. bunda hər hansı bir problem yoxdur. bir səfərində Peyğəmbər sallallahu əleyhi və səlləm bir heyvan kəsdirərkən onun gözü qabağında bıçağını itilən birinə sən bu heyvanı neçə dəfə kəsirsən de onu hazırlamıştır ve bize bıçakları kenarda hayvanın görmediği bir yerde kesmemizi tövsiyə etmişdi. Yəni İslam gözəllik dinidir. İslam kesilən heyvana da sağılan Heyvanlara əziyyət verməməyimizi tövsiyə edir. Hətta savaş əsnasında belə düşmənlərimizə qarşı vəhşilik törətməməyimizi, onlara əziyyət verməməyimizi, ölüllərə, öldürülmüşlərə əziyyət verməməyimizi bizə tövsiyə edir. Bir digər məsələ ölüllər üçün qurban kəsilib-kəsilməməsi məsələsi. Hz. Əli rədillahu anh bir dəfə iki heyvan qurban kəsir və e, soruşurlar ki, Əli sen niyə görə iki heyvan kəstin? E, mənə peyğəmbərimiz vasiyyət etmişdi ki, vəfat etdikdən sonra onun üçün qurban kəsin. Mən də ona görə onun adına qurban kəsmişəm. Əgər ölü vasiyyət edibsə ki, mən öldükdən sonra mənə qurban kəsin, mütləq və mütləq varisləri, mirasçıları onun adına qurban kəsmək məcburiyyətindədir. Əgər belə bir vasiyyət yoxdursa, övladları ölü şəxsin adına Allah rızası üçün onun adına paylamaq məqsədi ilə qurban kəsə bilər, kəsdirə bilər. İnşallah bu savabda ölüyə çatmış olar. Ancaq burada diqqət ediləcək bir xüsus də var. Ölü adına heyvan kəsildiyi zaman o bayramı qara bayram adı ilə adlandırmaq İslam mədəniyyətinə sığışmır, İslam mədəniyyəti ilə üst-üstə düşmür. Bayramlar sevinməkdir, sevindirməkdir, sevindirərək sevinməkdir. Ona görə qara bayram adı bizim ə adətimizə, yəni İslamdan e, gələn bir adət-ənənə deyil. E, qurban bayramında e, heyvanın qarşılığını kiməsə bağışlamaqda qurban sayılmır. Yəni belə deyək, zaman-zaman düşünə bilərsiniz. Mən bu heyvanı kəsməkdənsə bunun pulunu bir yoxsula mən verim, daha da sevinər. Xeyr, bu qurban sayılmır. Çünki bu ibadətin e, funksiyası, bu ibadətin yerinə yetirilmə şəkli bir heyvanın kəsilməsi və paylanmasıdır. Siz e, onu kesərək də paylasanız ibadəti yerinə yetirmiş olarsınız. Ayrıca sadəqə olaraq pul da verə bilərsiniz. Bunda hər hansı bir məhdudiyyət yoxdur. Qurban günündə bazardan ət alıb qurban niyyəti ilə yesəniz də bu qurban sayılmaz. Çünki başdan ona niyyətlənmək lazımdır. Odur ki, dəyərli dostlar, e, imkan nisbətində hər kəs öz büdcəsinə uyğun olaraq qurbanlarını kəsməlidir, yoxsulları sevindirməlidir, kimsəsizləri sevindirməlidir. Qurban bizi birləşdirən bir e, ibadət növüdür, bir ümmət e, Ümmət anlaşını formalaştıran bir ibadət növüdür. Bu mənada bilirsiniz vəkalətlə də qurban kəsilə bilər. Dünyanın hər hansı bir yerində siz qurban kəsirə bilərsiniz. Bu Allaha daha da xoş gələr. Təbii ki, birinci növbədə öz qonu-qonşumuz, öz imkanlarımıza əl tutmaq daha tövsiyə olunandır. Ancaq dünyanın hər hansı bir başqa ölkəsinə də bu möminlik qardaşlığı baxımından qurbanlarınızı qurbanlarımızı göndərə bilərək, onları sevindirə bilərək, onların ət yeməsinə vəsilə ola bilərik. Son olaraq yenə də mən eee bunu xatırladım ki, təbii ki, eee Allah'a bizim kəsdiyimiz heyvanların qanı və əti çatmur. Bizim təqvamız, bizim səmiyyətimiz, bizim ihlasımız çatır. Biz bunu Allah'a yaxınlaşmaq məqsədi ilə, peyğəmbərimizin tövsiyəsi olması məqsədi ilə və yoxsulları, kimsəsizlərə əl tutmaq məqsədi ilə kəsərsək, inşallah dərgahında Allah bunu qəbul edər. Və hər tük üçün, hər dırnaq üçün, hər sümbüy üçün, bizim üçün savab yazılmış olar. Mən bununla da dərsimi yekunlaşdırıram. Allah kəsəcəyiniz qurbanlarınızı qəbul etsin inşallah. Eee Allah'a yaxınlaşma vasiləsi olsun. Və başda da ifadə etdiyim kimi bu bizim artıq son dərsimizdir. Eee təbii ki insan hər noksanımız vardır, əksizimiz vardır. Zaman-zaman eee -zaman xətalı ifadələr işlətmiş ola bilərək. Bunun üçün hər birinizdən halallıq istəyirəm. E burada tamamilə məqsəd Allah rızası üçün bildiklərimizi sizlərə çatdırmaq, sizlə bölüşməkdir. İnşallah həm sizin üçün faydalı, ol faydalı olar, həm bizim üçün faydalı olar. Allahə əmanət olun. Növbəti verilişlərdə, növbəti dərslərdə görüşmək üzrə. Wa nektefi bihazal qadar vəl hamdulillahi rabbil alamin.